Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnarə Əmov Tambovski. Bir 42 yaşında xanım bu sualına müraciət edir. Qızımın 16 yaşı var və qızımı son zamanlar heç tanıya bilmirəm. Həddən artıq aqressivdir. Birdən-birə necə oldu belə dəyişdi? Heç bizim ailədə belə söz-söhbət olmamışdı. Heç vaxt mənim qızım mənim üzümə qayıtmayıb indiyənə kimi. Özü də şokdaydı. Və o qadının timsalında bütün analara deyirəm. Və atalara da deyirəm. Yəni, əsas təbii ki, burada ana faktoru çox rol oynayır. Baxın, uşaq vaxtı övladlarımıza nəyi verirsinizsə, yeniyetməlik dövründə də o, onu sizə qaytarır. Burada məsələ o 16 yaşında qız uşağının birdən-birə aqressiv olması deyil. O zatən aqressiv idi. Sadəcə, daha az yaşlarda kritik düşünmə o qədər inkişaf eləməmişdi. Bir. İkincisi, özünü fiziki cəhətdən güçsüz hesab eləyirdi. Üçüncüsü, sizə həddən artıq möhtac idi. Çünki onun əhatəsində yalnız və yalnız siz var idiniz. Hər şeyini siz təmin eləyirdiniz. Özünün sərbəstliyi yox idi. Belə durumda nədir? Hər zaman onda belə bir qorxu var idi ki, siz nə vaxtsa onu tərk edə bilərsiniz, cəzalandıra bilərsiniz, dəyərsiz edə bilərsiniz və yaxud da sevginizdən məhrum edə bilərsiniz. Ona görə ikiyüzlü davranmağa başlamışdı. Və bu hansı hallarda mövcud olur? Yəni, oğlan uşağı da olsa fərqi yoxdur. Əgər valideyn psixoloji və fiziki zorakılıq edirsə, yersiz tənqidlər, yersiz təhqirlər, yersizdən söhbət gedir. Haqlı anlamda yox. Haqlı anlamda hətta tənqid edəndə belə onun qaydası ilə demək lazımdır. Bu tamamilə başqa bir mövzudur. Və bundan başqa, şərtli sevgi tətbiq edirsə, məsəl üçün, anası deyir ki, sən dərslərini oxumasan, mən səni danışdırmayacağım, məsələn. Sən filan şey eləməsən, mən səni tərk edəcəm, məsələn. Və yaxud da uşağın bilik və bacarıqları ilə belə deyək, sarkazm eləmək, ironiya eləmək, onu ələ salmaq və yaxud da valideynlər biri və yaxud da hər kisi ailədə öz mövcudiyyətini hiss etdirməmək kimi vərdişləri olarsa və yaxud da hər iki valideyn və yaxud da tək birinin pis vərdişləri və davranışları olarsa, çoxlu yalan danışarlarsa, sözlərini tutmazlarsa, bunlar artıq nədir? Uşağın iki yüzlü davranmasına gətirib çıxardacaq ilk başlanğıcda. Daha sonra nə baş verəcək? Elə ki, uşaq böyüdü, ilk öncə yeniyetməlik dövründə kritik düşünmə yüksək həddə çatır. Artıq müqayisə edə bilir başqaların valideynləri, övladları necə davranır. Müqayisə edir. Mənim valideynim özünü əvvəllər göstərirdi ki, o çox ağıllıdır, amma mən məktəbdə öyrənmişəm, başqa yerlərdə öyrənmişəm ki, həqiqətən də bu belə deyilmiş, demək ki, məni aldadırlar. Və əvvəllər mənə tətbiq olunan şantajlar sən demə yalanıymış, əslində ki, valideyn məni tərk eləməyəcəkmiş, məni idarə etmək üçün bunu edir. Xüsusilə, əlavə eləsək, sosial şəbəkələri və informasiyaların çoxluğunu indiki dövrdə artıq hər yerdən informasiyanı əldə edə bilirsən. Google-dur, YouTube-dur və ilaxır və s. Artıq göz daha da sürətli açılır. Bundan başqa, artıq bir qrupa və yaxud da bir cəmiyyətə mənsub olmaq, bir yeniyetmə olaraq, hansı ki, orada o fikirləşəcək ki, mənim duyğularımı daha yaxşı anlayırlar, dərdimi onlarla daha yaxşı bölüşürəm. Fikirləşəcək ki, indiyənə kimi valideynlər heç biri məni biri və yaxud da heç biri məni anlaya bilməyibmiş indiyənə kimi. Eyni zamanda fiziki gücün inkişaf eləməsi. Bəzi yeniyetmələr var ki, hətta onları işləyirlər də, işləyəndə özlərinin egolarının daha da şişik olması. Bunlar hamısı səbəbdirmi? Bəli. Belə olanda nə baş verəcək? Artıq uşaq bir yeniyetmə olanda artıq rol oynamağa ona ehtiyacı olmayacaq. Əvvəllər aqressiyasını bastırırdısa bəzi səbəblərə görə, artıq indi bastırmır. Valideynindən nifrət elədiyini düppədüz özünə deyir, hətta intiqam alır.
Yəni bu əvvəlcədən yox idi. Valideyn sadəcə bunun birdən-birə çıxmasına müşahidə eləyibdi. Artıq çünki təsirlərini hiss edilir. Amma bu əvvəlcədən var idi. Dediyim kimi, uşaq ikili rol oynayırdı. Çünki qorxurdu nəyisə itirməkdən. Yəni, bir ailədə şiddət, psixoloji və yaxud da fiziki və yaxud da laqeyd olmaq baskın haldadırsa, davamlı olaraq tətbiq olunursa, uşaq iki yüzlü olur, bir tərəfdən sevəcən olur, yəni xoş davranır ki, valideynlərini tarazlasın, valideyni onları sevsin. Digər tərəfdən gizli aqressiya onlara qarşı inkişaf etdirir. Elə ki, əlinə fürsət keçdi, ilk intiqam alacağı məxluqlar elə valideynlərdir. Yəni, birbaşa artıq aqressiyasını valideynlərinə qarşı yönəldir. Nəticə itibarilə artıq nəyisə gizlətməyə ehtiyacı qalmır. Ona görə valideynlər övladlarımıza qarşı diqqətli olaq. Diqqətinizə görə minnətdaram. Sağ olun.